Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 11 yanvar 2026-cı ildə güvənin keçirdiyi 10-cu siniflərin fizika sualının izahına baxacağıq. Başlayalım. Birinci sualda bizə nə deyir? F qüvvəsinin təsiri ilə bloklar sistemi vasitəsilə tarazlıqda saxlanılan cismin kütləsini hesablayın. Bax, bizim bu qüvvə 60 newtondur və 60 newtondan bu cismi tarazlıqda saxlayırıq. Bu cisim aşağı doğru dartan mg ağırlıq qüvvəsidir. Mg yazacağıq. Bizə cismin kütləsi lazımdır. Fikir versəz, bu eyni bir ipdir. Eyni ipdə həmişə hər zaman eyni gərilmə qüvvəsi yaranır. Buradakı gərilmə qüvvəsinə bir F desək, burada da F olacaq, burada da F olacaq. Bu cismi yuxarı doğru dartan hansı qüvvələrdir? Bu iki qüvvə. Aşağı doğru dartan hansıdır? Mg ağırlıq qüvvəsidir. Onu da yazırıq ki, 2F bərabərdir Mg-yə. M bərabər nəyə? 2F bölünsün J-yə. Yəni 2 vurulsun F neçədir? 60 bölünsün J-imiz də 10'dur. Olacaq 12 kiloqram. Cavab olur B variantı. 32. O nöqtəsinin nəzərən F qüvvəsinin qolunu hesablayın. Qüvvə qolu qüvvənin özünə və ya uzantısına çəkilən fırlanma mərkəzindən ən qısa məsafə, yəni perpendikulyar məsafədir. Bu bizim F qüvvəmizdir. F qüvvəsini uzadırıq, bu şəkildə gedir. Bax, fırlanma mərkəzindən bu uzantıya perpendikulyar çəkməliyik. Perpendikulyar hansıdır? OC-dir. Cavab olur ona görə OC. 33. 4 kiloqram kütləli cisim çəkisiz lincin hansı nöqtəsindən asmaq lazımdır ki, linc tarazlıqda qalsın? Momentlər qaydasından istifadə edəcəyik. Saat əqrəbinin istiqamətində fırladan qüvvə momenti ilə saat əqrəbinin əksinə fırladan qüvvə momenti bir-birinə bərabər olmalıdır. İndi 6 kiloqramı buradan asmışıq. Bu aşağı doğru hansı qüvvə ilə dartır? Mg ağırlıq qüvvəsinə. Yəni Mg 60 newtondan dartır. 6 vuraq 10. Hansı istiqamətdə fırlatmağa çalışır? Saat əqrəbinin əksinə. 4 kiloqramı bu nöqtələrin birindən asacağıq. Hansından assaq da bu hansı istiqamətdə fırlatmağa çalışacaq bu linci? Saat əqrəbinin belə deyək, istiqamətində. Hansı qüvvə ilə bəs? Mg ilə nə qədər olur? O da 40 newton olur. Və lincin 4 kiloqram kütləli cisim çəkisiz lincdir. Lincin çəkisini də nəzərə almırıq. İndi baxaq uşaqlar. Momentlər bərabər olmalı dedik. Saat əqrəbi istiqamətinə fırladan qüvvə momenti saat əqrəbin əksinə fırladan qüvvə momentinə bərabər olmalıdır. Buna 1 deyək, buna 2 deyək ki, qarışmasın. M1 M2-yə bərabər olmalıdır. M1-in yerini yazırıq, Mg vuraq, onun qolu. Mg-miz neçədir uşaqlar? 60. 60 vuraq, qolu neçədir? Dayaqdan götürsüz, 2-dir. Vurulsun 2 bərabərdir. M2-in yerinə yazacaq, Mg vuraq, yəni qüvvə vurulsun, qolu. Neçədir? 40. Vurulsun, qolu bilmirəm. D. Buradan D bərabərdir. 120 bölək 40 olacaq 3. Deməli, bu 4 kiloqramlıq kütləli cismin qolu 3 olmalıdır. Qolu biz həmişə hardan götürürük? Dayaqdan. Dayaqdan 3 bölgü götürməliyik. 1, 2, 3. Hara düşdü? Bura. Deməli, biz bu cisim hardan asmalıyıq? 3 nöqtəsindən. O görə cavab olur C variantı. 34. Sükunətdə olan cismi F bərabər 20 newton qüvvə ilə dartırıq. Dartı qüvvəsinin təsiri ilə düz xəttli hərəkət edir. Bu qüvvənin 5 metr yolda gördüyü işi hesablayın. Görülən işin düsturu A bərabərdir. F vurulsun. S vurulsun kosinus alfadır. F'imiz 20. S'imiz 5. Kosinus alfanı da veriblər bizə 0.8. Vuraq 0.8. Bu da olacaq 80 joule. Cavab olur B variantı. 35. Harmonik rəqs edən cismin koordinatını zamandan asılı qrafiki verilmişdir. Rəqs periodu və rəqs amplitudunu müəyyən edin. Periodu tapanda nə edirsiniz? 4 dənə dilim sayırsınız. 1, 2, 3, 4. Hara düşdü? 8-ə. Deməli, period 8-dir. Amplitud nədir bəs? Cismin tarazlıq vəziyyətindən maksimum uzaqlaşdığı məsafədir. Bax, 0-dan bura qədər olan məsafə. Bu da olacaq 3. Deməli, period 8, amplitud isə neçə oldu? 3. 8 və 3. D variantı.
Hansı cihaz vasitəsilə riyazi rəqqasların rəqs periodunu təyin etmək olar? T bərabərdir. Riyazi rəqqasların rəqs periodunun üstürü 2pi kökün altında L bölək J'dir. Fikir versəz, pi burada sabitdir, J sərbəst düşmə təcildir, bilinir qiyməti, yer səhət üçün 9,8 məsələlərində 10 götürük. TL-ni onda biz buradan T-ni bilmək üçün nə tapmalıyıq? Bu ipin uzunluğunu. Bax, riyazi rəqqas budur. Çəkisiz uzanmayan sapdan asılan maddi nöqtənin hərəkəti idi. Bu bizim ipin uzunluğudur. İpin uzunluğunu bilsəm, mən rəqsin periodunu taparam. Bəs ipin uzunluğunu nə ilə ölçə bilərik? Xəttkeşlə. A variantı. Harmonik rəqs edən cismin koordinatının zamandan asılı qrafiki hansıdır? Harmonik rəqslərdə ya sinusoid qanunundan dəyişməlidir, ya da kosinüsoid qanunundan dəyişməlidir. Onda bizim qrafikimiz hansı olacaq? Bax, bunlar ola bilməz. Sinusoid və kosinüsoidin qrafikləri, misal üçün, x bərabərdir, xm sinus omega t. Qrafik necə olur? X-in t-dən asılığı belə bir qrafik olacaq. Rəqslərin qrafikidir. Cavab olur Y variantı. 4 metr saniyə sürətlə hərəkət edən impuls 8 kiloqram vuraq metr bölək saniyə olan cismin kinetik enerjisini hesablayın. Kinetik enerjinin düsturu ya kinetik bərabərdir, PV bölünsün 2-dir. Impuls və sürətin əlaqəli düsturdur. 4 vurulsun 8 bölünsün 2. Bu da olur 16 joule. Cavab olacaq C variantı. Mühərrikin gücünün sabit qiymətinə sürəti 2 dəfə azaltdıqda dartı qüvvəsinin qiyməti necə dəyişər? Gücün düsturu N bərabərdir, A bölək T-dir. A-nın yerinə Fs qoyuruq, F vurulsun S bölək T. S bölək T də bizə verir. V olur F vuraq V. Bax, gücün düsturları bunlardır. Buradakı bu dartı qüvvəsidir. İndi buradan dartı qüvvəsini tapsaq, dartı qüvvəsi N bölək V olacaq. N sabitdir. Sürəti 2 dəfə azaldanda dartı qüvvəsi nə olacaq? 2 dəfə artacaqdır. Cavab olacaq A variantı. Tərs asılı oldu ona görə. Cisim sabit dartı qüvvəsinin təsiri ilə düz xəttli bərabər sürətlə hərəkət edir. Bərabər sürətlidir və konstantdır. Bu qüvvənin işinin zamandan asılı qrafikini çəkin. Baxın, A bərabərdir, F vuraq, S-dir. S-in yerinə V vuraq, T yaza bilərəm. F vurulsun, V vurulsun, T yazıram. Fikir versəz, F sabit, V sabit, A onda T ilə necə asıldı? Düz asıldı. Çünki zaman keçdikcə gedilən yol artır. Cavab olur D variantı. Təcil və impuls üçün Euler-Venn diaqramına uyğun ifadələrin müəyyən edin. Vektorial fizik cəmiyyətdir. Hər ikisi vektorialdır. Sürətin istiqamətinə yönəlir. Impuls hər zaman sürət istiqamətinə yönələcək. 2. Əvəzləyici qüvvənin istiqamətinə yönəlir. Təcil əvəzləyici qüvvə istiqamətinə yönəlir. Belə deyil, təcillə qüvvəni atabala kimi düşünün. Sürətlə də impulsu. Yəni, bunlar eyni dəyişləmişə. Sürətlə impulsu eyni, təcillə də qüvvə, əvəzləyici qüvvə. Düzxətli bərabər sürətli hərəkətdə qiyməti sıfıra bərabərdir təcilin. Bu da olur 4. Bərabər sürətli hərəkətdə impuls da sabit qalır. Burada təcil sıfır olur bərabər sürətli hərəkətdə. Düzxətli bərabər yavaşlayan hərəkətdə cismin sürətinin modulunun zamandan asılı qrafik verilmişdir. 4-cü saniyənin sonunda bu cismin sürətinin modulunu hesablayın. Bax, 4-cü saniyənin sonunda lazım bizə. Yavaşlayan hərəkətdə başlanğıc sürət 30-dur. Yavaşlayan hərəkətdə V bərabərdir, V0 çıxaq AT-dir. Başlanğıc sürətim 30-dur. Çıxılsın. Bizə A lazımdır. A-yı qrafikdən tapacağım. A bərabərdir, V minus V0 bölək T yazacağım bura. Buradan V-im neçədir? 6-cı saniyənin sonunda baxsam. 2-də də baxa bilərsə, 6-da da. Məsələn, 6-da baxağın 0-dır. 0 çıxaq 30 bölək 6. Deməli, təcil mənfi 5-dir. Gətirsəm, burada yazacağım. 5 vuraq 4-cü saniyənin sonu demir. 5 vuraq 4 olacaq neçə onda? 30 çıxaq 20 olacaq 10. Cavab olur 10. C variantı. Hansı ifadələr doğrudur? Düz xəttli bərabər yerinləşən hərəkətdə maddi nöqtənin. Hərəkət trayektoriyası düz xəttdir. Onsuz da sualın şərtində bizə deyir düz xəttli. Deməli, bir düzdür. Hərəkət trayektoriyası əyri xəttlidir. Xeyr. Sürətin qiyməti zaman keçdikcə artır. Bəli, yerinləşən hərəkətdə sürətin qiyməti artmalıdır. 3 də düzdür. Sürətin qiyməti zaman keçdikcə dəyişmir. Xeyr, səhvdir bu.
Təcilin qiymət zaman keçdikcə dəyişmir. Bərabər yeniləşən və bərabər yavaşlayan hərəkətlərdə A konstant olur. Yəni A sabitdir. Həm ədədi qiyməti, həm istiqaməti. Onda 5 dənədir, düzdür. Təcil 0-a bərabərdir, xeyr. Onda 1, 3, 5. Cavab olacaq 1, 3, 5. A variantı. Xətti sürəti 5 metr saniyə olan maddi nöqtə verilmiş radiuslu çevrə üzrə bərabər sürətlə hərəkət edir. Dövrətmə periodu 2 saniyədir. Xətti sürətimiz 5, periodumuz 2-dir. Olan bu maddi nöqtə 4 tam dövr ərzində getdiyi yolu hesablayın. Bizdən L-i soruşur. N-i də neçə veriblər? 4. Bu bizim çevrədir. Belə düşünün. Cisim A nöqtəsinə hərəkətə başlayır. A nöqtəsinə hərəkətə başlayıb bir tam periodda, yəni bir dövrdə hara gəlir? Aya. Bir tam dövr eləyəndə cismin getdiyi yol nəyə bərabərdir? Elə çevrənin uzunluğuna bərabərdir. Bir dövrdə cismin getdiyi yol çevrənin uzunluğuna bərabərdirsə, 4 tam dövr eləyəndə cismin getdiyi yol nə qədər olar? 4 el olar da. 4 vuraq, L yazaraq. Biz burada L-i tapmalıyıq. L-i hardan tapacaq? V bərabərdir L bölək T düsturundan. Zaman perioda bərabərdir. L nəyə bərabərdir bəs? V vuraq, T yazaram bura. V-imiz 5-dir. T-imiz neçədir? 2-dir. Vurduq 2, oldu 10. Deməli, bir tam dövrdə cisim 10 metr yol gedir. Bəs 4 tam dövrdə nə qədər gedər? 4 vuraq 10. Olacaq 40 metr. Cavab olur Y variantı. 45. Çevrə üzrə bərabər sürətlə hərəkət edən dövrətmə tezliyinin çevrənin radiusundan asılılıq diaqramı verilmişdir. Hansı nöqtədə xətti sürət ən böyükdür? V bərabərdir 2pi r n-dir. Xətti sürətin ən böyük olması üçün həm n, həm də r-in olmalıdır? Ən böyük olmalıdır. İndi r-in ən böyük qiymətləri 2 ilə 3-dür. Bəs n-in ən böyük qiymətləri hansıdır? 1 ilə 2-dir. Ortaq hansı oldu? 2. Ortağı götürürük həmişə. B variantı. 46-cı sual. Maddi nöqtəyə bir düz xətt boyunca əks istiqamətlərdə yönəlmiş F1 və F2 qüvvələr tətbiq olunub. Bu bizim maddi nöqtədir. Maddi nöqtəmizdir. Bu istiqamətdə bir F1 qüvvəsi tətbiq olunub. Bu istiqamətdə isə F2 qüvvəsi tətbiq olunub. F2. F2-miz 6 Newtondur. F əvəzləyicimiz isə 10 Newtondur. Əks olanda bilirik ki, nə olmalıdır? Çıxılmalıdır. İndi F əvəzləyici 10, F2 6 Newton'dursa, F1 neçə olmalıdır? 16 Newton olmalıdır ki, biz 16-dan 6 çıxaq, 10 versin də bizə. Belə yazırıq da, F əvəzləyici bərabərdir. F1 çıxaq, F2. Buradan F1 bərabərdir, F əvəzləyici plus F2 yazırıq. Yəni 10 üstəcələk 6. Olacaq neçə? 16 Newton. Cavab olur D variantı. İçərisində su olan menzurkaya kütləsi 120 qram olan 5 cisim salınmışdır. Yəni bu bizim 5 cisimimizin kütləsi 120 qramdır. M bərabərdir 120 qram. Menzurkanın göstəricisine əsasən cismin sıxlığını hesablayın. Əvvəlcə suyun həcmi nə qədər idi? 40 mm. Cismi salınan sonra nə qədər olub? 60 mm. Ümumiyyətcə, cisimləri mayeyə salanda, daxilləyəndə, batıranda öz həcmi qədər mayeni sıxışdırır kənara. Onda biz buradan deyə bilərik ki, cismin həcmi 20 millilitrdir. Yəni nə qədər yuxarı qaldırdı mayeni? 20 millilitr. Bax bu qədər. Bu qədər mayeni yuxarı sıxışdırıb çıxardıb. Bax bura qədər. 40-dan 60-a gətirib. 1 millimetr 1 kub santimetrdir. Onda 20 millimetrdə 20 kub santimetr olacaqdır. Sıxlıq rho bərabərdir M bölək V'dir. 120 bölünsün neçə? 20. Bu da olacaq 6 qram bölək kub santimetr. Cavab olur B variantı. Yer səthindən H hündürlüyündə yerin gravitasiya sahəsinin intensivliyi hansı fayda ilə təyin olunur? Gravitasiya sahəsinin düsturu C bərabərdir sahəsinin intensivliyi. C vurulsun, M bölünsün R'dir. R kvadratıdır. Bu yer səthi üçündür. Yer səthinin müəyyən H hündürlüyünə qaldıranda isə H hündürlüyündə C M bölək R plus H olur. H'ın nəyi? Kvadratı. Bax, H hündürlüyündə bu olur. Gravitasiya sahəsinin intensivliyinin düsturu. Cavab olur D variantı.
Yer səthindən şaqlı yuxarı atılan cismin yer dəyişməsinin modulunun zamandan asılı qrafiki. Şaqlı yuxarı atılan cisim ilk öncə necə hərəkət edir? Yavaşlayan, sonra başlayır eləməyə, yeyinləşən hərəkət eləməyə. Bu Y oxudur. Çəkən Y oxu olsun. Y oxu istiqamətində hərəkət edir bu. İlk öncə Y oxu istiqamətində yavaşlayan, sonra Y oxu əksinə yeyinləşən hərəkət edir. Onda qrafik çəksək, Y oxu üzərində yavaşlayan, sonra yeyinləşəndir. Onda S-in T-dən asılığı belə olacaq. İlk öncə yavaşlayan, sonra başlayacaq nə eləməyə? Yeyinləşən etməyə. Burada H maksimaldır, burada nədir? T qalxma deyirik. Burada T uçur. Cavab olacaq Y variantı. Yayın sərtliyinin vahidinin BC-də əsas vahidlərlə ifadəsini təyinləyin. F bərabərdir KX-dir. Təbii ki, ədədi qiymətindən söhbət gedir burada. Buradan K bərabərdir F bölək nə? X yazacaq. Qüvvənin vahidi, K-nın vahidini çıxardanda 1 Newton bölünsün. X nədir? Mütləq uzanma. Vahiddə metrdir. Newton açılışda kilogram vuraq. Metr bölək saniyə kvadratı vurulsun metr. Bu metrlər buradan ixtisar gedir. Nə qalır? Kilogram bölünsün saniyənin kvadratı. Cavab olur A variantı. Üfüqi səth üzərində hərəkət edən cisimə təsir edən sürtünmə qüvvəsi 6 Newtondur. Cismin səthə göstərdiyi reaksiya qüvvəsini hesablayın. Bu bizim cisimdir. Bu cisim üfüqi səth üzərində hərəkət edir və buna təsir edən sürtünmə qüvvəsi Fs bərabərdir 6 Newtondur. Reaksiya qüvvəmiz də budur. N-dir. Perpendikulyardır. Sürtünmə qüvvəsi müyü N-lə hesablanılır. Müyü bərabərdir F. Dəqiqə bizdən N-i soruşur. N bərabərdir Fs bölünsün müyüdür. Fsimiz 6. Sürtünmə əmsalı neçədir? 0,3. 6 bölü 0,3 bu da edəcək 20 Newton. Deməli, reaksiya qüvvəsi 20 Newtondur. 52. Masa üzərində bərabər sürətlə sürüşən M1 cisimə təsir edən sürtünmə qüvvəsinin modulunu hesablayın. Deməli, M2-miz 3 kiloqram, M1-miz 2 kiloqramdır. Bu 2 kiloqramdır, bu da 3 kiloqramdır. Buna aşağı doğru da artan mg ağırlıq qüvvəsidir, yəni 30 Newtondur. Bərabər sürətlə sürüşür. Digər tərəfdən, burada yaranan gərilmə qüvvəsi bərabər sürətlisə T bərabərdir 30 Newton olacaq. Onda eyni bir ipdirsə, eyni ipdə hər yerdə gərilmə qüvvəsi eyni olmalıdır. Onda burada da yaranan gərilmə qüvvəsi 30 Newtondur. Və bərabər sürətlə sürüşür. Bu konstantdır. Burada bir sürtünmə qüvvəsi olacaq. Fs-dir. Bərabər sürətlidirsə, bu T gərilmə qüvvəsi, bax, bu cismi dartan hansı qüvvədir? Bu ipdəki gərilmə qüvvəsidir. Nəyə bərabər olmalıdır? Fs-ə bərabər olmalıdır. Onda nə yazacaq? Fs bərabərdir T-yə. Yəni T-imiz neçədir? 30 Newton. Bizdən nəyi soruşurdu? Sürtünmə qüvvəsi modulunu ilə o da olur 30 Newton. D variantı. 50 kiloqram kütləli cismi 2 metr saniyə kvadrat təcillə qaldıran zaman trosda yaranan gərilmə qüvvəsini tapın. Bu bizim cisimdir. 50 kiloqramımız var və cismi yuxarı doğru qaldırırıq. Hansı təcillə? 2 ilə. Burada yaranan gərilmə qüvvəsini soruşur. Buna aşağı doğru dartan hansı qüvvədir? Mg ağırlıq qüvvəsidir. İndi A təcilindən yuxarı qalxırsa, gərilmə qüvvəsi burada ağırlıq qüvvəsindən nə olmalıdır? Böyük olmalıdır. Onda Newton ikinci qanunu yazsaq, yazacaq MA bərabərdir. T çıxılsın Mg. Buradan T tapsaq, T bərabərdir MA plus Mg yazacaq. T də bərabərdir M-i çıxardıram qarşıya. A plus G yazırıq. M-imiz 50, A-yımız 2, üstə gələk 10. G-də 10'dur. Buradan da alınır ki 50 vuraq 12, bu da eləyir 600 Newton. Cavab olur 600. 54. Hansı ifadələr doğrudur? Yaya bağlanmış cisim K kənar vəziyyətindən tarazlıq vəziyyətinə doğru hərəkət edir. Bura kənar vəziyyətdir, bura tarazlıq, burada yenə kənar vəziyyətdir. Cismin impulsunun qiyməti artır. Yadınızda qalsın ki, bax kənar vəziyyətdə bu cisim dayanıbdır, sıxılmış yaydır, durubdur.
Bu hərəkətə başlayır və yay bunu nə edir? Cisim hansı istiqamətdə gedir? Bax bu sağa doğru hərəkət etməyə başlayır. Elastiklik qüvvəsi hansı istiqamətdədir? O da sağa doğrudur. Deməli, kənardan tarazlığa gələndə bu necə hərəkət etməlidir? Yeyinləşən hərəkət etməlidir. Bu ümumiyyətcə kənar vəziyyətdə x-dir, adı f-dir, y potensial maksimumdur. VP, YK isə, yəni sürət, impuls, kinetik enerji isə minimumdur. Baxın, gəlin yazalım bunu. Kənar vəziyyətlərdə, bir də tarazlıq vəziyyətdə max olan kəmiyyətlərimiz var. Max, bir də minimum. Makslar hansı kənar vəziyyətdə? Yer dəyişmə, təcil, qüvvə, Y potensial. Minimumlar hansılardır? Sürət, impuls, kinetik enerji. Yəni minimum deyəndə sıfırdır bunlar. Tarazlıq vəziyyətində maksimumlar. Maksimum, bir də minimumlar. Tarazlıqda maksimumlar V, P, YK-dır. Minimumlar X, A, F, Y kinetikdir. Bunlar isə minimum. Y kinetik yox, daha doğrusu Y potensial. Bunlar minimumdur. İndi K-dan O'ya gələndə hardan hara gəlir? Kənardan tarazlığa gəlir. Kənardan tarazlığa gələndə sürət nə etməlidir? Artmalıdır. Baxın, kənar vəziyyətdə sürət minimumdur. Minimumdur. Amma tarazlıqda nədir? Maksimumdur. Sürət artırsa, impuls da artacaq, kinetik enerji də artacaqdır. Deməli, K kənar vəziyyətindən O tarazlıq vəziyyətindən doğru hərəkətdə. Cismin impulsun qiyməti artar. Bəli. İmpuls azalar, xeyr. Cismin impulsu dəyişməz, bu da səhvdir, bunlar səhvdir. Yayda yaranan elastiklik qüvvəsinin qiyməti artır. Xeyr. Qüvvə nə edir uşaqlar? Azalır. Qüvvənin qiyməti isə azalacaqdır. Deməli, cavab olacaq 1 ilə nə? 5. 1, 5. Açar sözlərdən uyğun ardıcılıqla istifadə edərək mətni tamamlayın. Period, rəqsin periodu, rəqqasın yer dəyişməsi, rəqs tezliyi, rəqsin amplitudu. 1 saniyədə baş verən rəqslərin sayına rəqsin tezliyi deyilir. Vahid zamandakı rəqslərin sayı tezliyi adlanır rəqsin. Deməli, 1-ə 3 gələcək. Bir tam rəqsə sərf olunan zamana rəqsin periodu deyilir. 2-yə də 1 gələcək. Rəqs zamanı rəqqasın yükünün tarazlıq vəziyyətindən ən çox maksimum uzaqlaşdığı məsafəyə rəqs amplitudu deyilir. 4-də bura gələcək. Rəqs zamanı rəqqasın yükünün tarazlıq vəziyyətindən ixtiyari uzaqlaşdığı məsafə isə rəqqasın yer dəyişməsi adlanır. 2-də bura gələcək. Deməli, 3, 1, 4, 2. 4 saniyə ərzində 20 kilojoule iş görən mühərrikin gücünü kilovatla ifadə edin. Gücün düsturu N bərabərdir A bölək T-dir. Ayımız 20 kilojoldur. Kilovatla istifadə soruşur bizdən. Daha çevirmirəm ona görə də bölək T-də neçədir? 4-dür. Olur neçə? 5 kilovat. Kilojoldur bu. Cavab olacaq 5. Uyğunluğu müəyyən edin. Verilmiş cisim F qüvvəsinin təsiri ilə düzxətli bərabər yeniləşən hərəkət edir. Müsbət iş görür. Ümumiyyətcə, yeniləşən hərəkətdə görülən iş müsbət olur. Bir dəqiqə. Müsbət mənfi iş. F qüvvəsi. F qüvvəsi müsbət iş görəcək. Bax, bu qüvvə, fikir verin, sürətinə eyni istiqamətdədir. Yeniləşən hərəkətdə dartı qüvvəsinin gördüyü iş müsbət olacaq. Deməli, 1-ə nə gələcək? A. Ağırlıq qüvvəsi. Ağırlıq qüvvəsi hərəkətə perpendikulyardır. Qüvvə hərəkətə perpendikulyar olanda iş görülmür. Bax, cismin sürəti bu istiqamətdədir. Sürət bu istiqamətdə. Bunlar arasında qalan uzaq neçədir? 90 dərəcə. Deməli, ağırlıq qüvvəsi iş görmür. B variantı 3-ə gələcək. Əvəzləyici qüvvə necə hərəkət edir? Bərabər yeniləşən hərəkət edir. Bərabər yeniləşən hərəkətdə əvəzləyici qüvvənin gördüyü iş müsbət olur. Əvəzləyici qüvvənin işi necə oldu? Müsbət olacaqdır. Yeniləşən hərəkətdə isə əvəzləyici qüvvə mütləq müsbət iş görəcək. F qüvvəsi də müsbət iş görür. Əvəzləyici qüvvə də necə iş gördü? Müsbət iş gördü. Ümumiyyətcə, bu F dartı qüvvəsidir. Dartı qüvvəsi hər zaman müsbət iş görür. Çünki cisim dartı qüvvəsinin istiqamətində hərəkət edir. Ona görə dartı qüvvəsi həmişə müsbət iş görür. Yeniləşən hərəkət dediyinə görə əvəzləyici qüvvə də müsbət iş görəcək.
Əvəzləyici qüvvə yeniləşəndə müsbət, yavaşlayanda mənfi, bərabər sürətlə hərəkətdə isə iş görmür. Sürtünmə qüvvəsi hər zaman hərəkətin əksini olur və mənfi iş görür. Onda mənfi iş görür, D-də gələcək bura. Dayağın reaksiya qüvvəsi budur. Reaksiya qüvvəsi hərəkətə necədir? Perpendikulyardır. Perpendikulyarsa reaksiya qüvvəsi nədir? İş görməyəcək. Dayağın deməli, reaksiya qüvvəsi nədir? İş görmür. Y-də bura gələcək. Deməli, 1-ə A isə, 2-yə D, 3-ə də B-yə. Sizə təqdim olunmuş 58 və 60 saylı tapşırıqları cavab vərəqində yerinə yetirin. Tamam. Yer səthindən müəyyən hündürlükdən şaquli aşağı istiqamətdə bərabər surətlə enən paraşütçünün yer səthinə çatana qədər kinetik enerjisi, potensial enerjisi və tam mexanik enerjisi necə dəyişdiyini yazın. Uyğun düsturu yazmaqla cavabınızı əsaslandırın. Bax, burada bizə bərabər surətli deyir. Yəni, bunun surəti sabitdir. V bərabərdir konstant. Kinetik enerjini yazanda yazırıq ki, kinetik bərabərdir mv kvadratı bölü 2. Və cismin surəti sabit olduğuna görə kinetik enerjidən olacaq, sabit qalacaq. Dəyişməyəcək burada. Sonra potensial enerji. Potensial bərabərdir mgh-dır. Bu paraşütçü aşağı doğru hərəkət elədikcə hündürlük neyinir? Azalır. Hündürlük azaldığına görə potensial enerji nə olacaq? Azalacaq. Tam enerji Y tam bərabərdir. Y potensial plus Y kinetikdir. Kinetik enerji sabitdir. Potensial enerji neyinir? Azalır. Potensial enerji azaldığı üçün bir dəqiqə. Potensial enerji azalır. Yazırsınız ki, kinetik enerji sabitdir. Potensial enerji hündürlüğü azaldığına görə azalır. Onda tam enerji neyinəcək? Tam enerji də azalır. 59. Müəyyən hündürlükdən sərbəst düşən 2 kg kütləli cismin 4-cü saniyə sonunda impulsun modulunu hesablayın. Baxın, bizim cisimimiz bir H hündürlüyündədir, sərbəst düşür. V bərabər nəyə? 0-a başlanğıc sürət. 4-cü saniyə sonunda bu cisim buralarda bir nöqtədədir və cismin sürətinə baxaq. Sərbəst düşən cismin sürəti V bərabər JT-dir. Yəni 10 vuraq 4 olacaq neçə? 40. Impuls P bərabərdir MV-dir. M-imiz neçədir? 2 kiloqram. 2 vurulsun. Sürətimiz neçə tapdıq? 40. Vuraq 40. Olacaq neçə? 80. 60. Düz xəttlər hərəkət edən 4 kg kütləli cismin sürətinin zaman tənliyi V bərabərdir 10 plus 2T-dir. Şəklindədir. Bu cismin ilk 5 saniyə ərzində kinetik enerjisini hesablayın. T bərabərdir 5 saniyə sonra. 5 saniyə ərzində. Kinetik enerjinin düsturu Y kinetik bərabərdir mv kvadratı bölü 2-dir. İndi biz buradan V-ni tapsaq, V nəyə bərabərdir? 10 plus 2T deyil, 2 vuraq 5 yazacaq. Olacaq neçə? 20. Sürətimiz 20-dir. Gətirib yerinə qoysaq, kütləmiz də 4-dür. 4 vuraq 20-nin kvadratı bölü 2. Bu da olacaq 800 Joule. Yəni, bu düsturdan, baxın, burada özləri verib düstur onsuz da, zamanı qoyduq, surəti tapdıq. Kinetik enerjinin də düsturu mv kvadrat bölü 2-dir. Gətirdik, tapdığımız o surəti qoyduq, nədir? Yerinə. Bizdən aslıq qrafikini soruşur. Heç buna fikir verməmişəm. Tamam. 5-ci saniyənin sonunda kinetik enerji oldu neçə? 800 Joule. İndi qrafik çəkmək lazımdır. Zamandan asılığını. Baxın, dəqiqə. Onda kinetik enerjini zamandan asılıq qrafikini çəkəndə nə edəcək? Belə deyən, gəlin buranı siləyin. Dəqiqə, uşaqlar. Təzdən baxağın suala. Deməli, 4 kg kütləli cismin sürətinin zaman tənliyi verilib. V bərabərdir 10 üstə gələk 2T-dir. Bu cismin ilk 5 saniyə ərzindəki kinetik enerjisi zamandan asılıq qrafikini çəkin. Kinetik enerjinin düsturu mv kvadratı bölək 2-dir. V-ni yerinə bu düsturu qoysam, m bölək 2, 10 üstə gələk 2T-nin nəyi? Kvadratı yazaram bura. Onda kinetik enerji zamandan necə asılı olacaq burada? Kvadratik düz.
Deməli biz kvadratik düz yazmalıyıq və müəyyən bir qiymətdən başlayacaq. Çünki başlanğıc bir surət var da 10-dur. Yəni sükunət vəziyyətdən başlamamalıdır. Deməli qrafikin müəyyən bir nöqtədən başlayıb bu şəkildə kvadratik şəkildə artacaqdır. 5-ci saniyədə buradır. İndi zamanın 0 anında kinetik enerjinin düsturu YK0 mv kvadratı bölü 2 deyil. Gətirib buradan m'imiz 4, başlanğıc sürət yazacaq bura mv0. V0'ımız neçədir? 10'dur. Baxın. V0'ımız 10'dur. Vırılsın 10'un kvadratı bölünsün 2. Bu da olacaq deməli 200. Deməli başlanğıc anda bunun 200 joule enerjisi var imiş. Bəs 5-ci saniyənin sonunda nə qədər olacaq kinetik enerjimiz? Buradan gətirib 5'i qoya bilərik yerinə. 4 bölü 2, 10 üstəcələk 2 vuraq 5. Kvadrat təbii ki. Bu 2 ilə bu 4'ü xısırlayır. 2, 10'un üstünə 10 gəldik 20, 20'nin də kvadratı 400. 400, bu da olacaq 800. 5-ci saniyənin sonunda da 800 joule oldu. Bax, bu şəkildə yazarsınız. Belə videoların davamlı gəlməyini istəyirsinizsə uşaqlar, kanalıma abunə olub, paylaşaraq mənə dəstək ola bilərsiniz. Sağ olun uşaqlar.